kent sakini kimi, bir Qarabağ veteranı kimi, mən o adı olub, özü ölmüş bir kolxozdan danışır bunlar. Mən gedib kəndin ortasında bir müsahibə verə bilmirəm, bir qonağımı qarşılaya bilmirəm. Görün, mən nə tərvadar olmuşum, görün, meşəliyin içində mən müsahibə verirəm. Mən Cabarov Adil Səddəroğlu 1968-ci ildə İvanovka kəndində anadan olmuşam. 91-ci ilə qədər İvanovkada kolxozda işləmişəm. İşimlə əlaqədar olaraq ondan sonra 91-ci ildə çıxmışam kolxozdan. O vaxta kimi burada kolxoz sədri Nikitin Nikolay Vasilyeviç olub. Kolxoz, əsl kolxoz o vaxt olub burada. Ondan sonra Nikitin Nikolay Vasilyeviç rəhmətə gedəndən sonra onun yerinə başqa bir sədir gəldi müavinə və ondan sonra bugünkü günə qədər düz 6 dənə sədir dəyişilib. Nəhayət bir 2 gün bundan qabaq, 2 gün bundan qabaq icra başçısı Nahid Bagirov kolxoz sədri Novosiyev Vasilini işdən azad edib. Azad edib, yaxşı edib. Bizim istəyimiz, bizim arzumuz kolxoz sədrin onsuz da təyin edirlər. Biz kolxoz sədrin, biz kənd cəmaatı olaraq biz kolxoz sədrini ya seçə bilmirik, ya bir şey. Çünki bu hamısı göstərişlə olan bir şeydir. Həmən o Novosiyevda o vaxt bura Mirdamət təyin eləmişdi. Bizim kolxoz sədri təyinatla gəlib, təyinatla gedir. Deməli, bayaq qeyd elədiyim kimi, sıra gün Nahid Bagirov həmən bu Vasil Novosiyevi işdən azad eləyib, yaxşı eləyib, düz eləyib, onun bizə heç bir adəti yoxdur. Çünki talançı işdən azad olunmalı deyil. 8 il ərzində Vasili Novosiyevçindən bu boyda devlətə hər il devlətdən 1 milyona yaxın dotasiya alırdı bu kolxoz üçün. Kolxozun o kənd təsərrüfatı üçün ayrılmış puldan. Həmən o pullar hara gedib? 8 ildə elə bunu milyondan hesablayanda, indi biz kəndçi babıyıq da, laf milyondan hesablayanda bu 8 milyon pul eləyir. Ondan səvayı 2800 baş iri boynuzlu mal olub burada. Həmən baxırıncı sədir, hansı ki yenə qeyd edirəm, Novosiyev icra başçısı Nahid Bagirov işdən azad edib bunu. 2800 baş bu adam iri boynuzlu mal qəbul eləmişdi. 8500 baş qoyun qəbul eləmişdi. Donuzçılıq ferması var idi, 2000-dən yuxarı donuz var idi. Bu satların bütün oralar hamısı bomboşdur. Nahid Bagirov bugün sizi bura gəlməmişdən qabaq, təxmini 5 dəqiqə öncə elə oyun qəbuluna getmişdi ki, qoy cəmaat yığışsın, sözün desin ki, bu cəmaatın sənətin ver. Bu adam deyir ki, konkret olaraq bura kolxozdur. Yaxşı, kolxozdursa, bu kolxozu gedəyim bizə göstərin. Mən dəfələrlə ona bugün də qeyd elədim. Bir Nahid Bagirov. Əgər ora kolxozdursa, xahiş edirəm, çəkiliş qrupu gəlir, gedirik bir yerdə, həmən o siz idiyiz kolxoz və orada o kolxozu talan eləyənlə bərabər bir yerdə çəkiliş aparırıq. Əgər orada kolxoz əlaməti varsa, kolxozdan bir əsər əlamət qalıbsa, mən səndən şəxsən üzr istəyəcəm. Çəkilişə qadağa qoyur. Çəkilişə qadağa qoyur niyə? Əgər orada hər şey düz, normal, qanun çərçivəsində hər şey yerindədirsə, sən niyə qadağa qoysam çəkilişə? Əgər orada mal, qoyun, donuz və yaxud da digərə, texnikası, filan nəfəs məkanı oradadırsa, sən onu niyə qadağa qoyursan ki, bizə bir çəkiliş oraya girməyək? Bir kənd sakini kimi, bir Qarabağ veteranı kimi, mən o adı olub, özü ölmüş bir kolxozdan danışırlar. Mən gedib kəndin ortasında bir müsahibə verə bilmirəm, bir qonağımı qarşılaya bilmirəm. Görün, mən nə tərvadar olmuşum, görün, meşəliyin içində mən müsahibə verirəm. Səbəb odur ki, çəkiliş olmaz, siz provokasiya yaradırsınız, siz təxribat yaradırsınız. Təxribat nədən ibarətdir? Vətəndaş qanunu çərçivəsində əgər ona məxsus torpağı əlimizdə sənət var, hər kəsin bəlli torpaq payı var burada. Mənim bəlli torpaq payımı Bərdədən gələn əkə bilər, Zakatala'dan gələn əkə bilər, amma mən əkə bilmərəm. Bu necə olur? Bunlar qanuna xidmət edir, yoxsa bir neçə şəxsə bunlar xidmət edir. Nahid Bagirov cəmaatla işləmir. Nahid Bagirov bir neçə şəxslə işləyir. Konkret olaraq məsələ budur.
biz özümüz əkək becərək. Biz özümüz əkək becərək. Onu əgər kənardan gəlib əkib becərilərsə, oradan biz zərrə qədər olsa da bir fayda görmürüksə, o kimlərsə 4-5 nəfərin arasında bölünürsə, onunla bizə işinə çatmır, qardaş. Amma investor gəlib 2 il, 3 il içində karamelini açar. Bu karamelinin skalatları bizə məxsusdur. Onu mənim dədəm, babam tikib. Və yaxud da buradakilərin atası, babası tikib onu. Onu gəlib üstünü dəyişməklə, qeyri-qanuni yollarla onu ələ keçirməklə, o demək deyil ki, bu mənimdir. Başa düşdünüzmü? Bələdiyinə, təzə bunların əlinə şey düşüb. Bələdiyinə gedirlər, danışırlar, sövdələşirlər qeyri-qanuni olaraq. Müqavilə adı altında 11 aylıq bir yer verirlər. Nə bilim, 49 il bir yer verirlər. Cəmaatın otlaq sahəsini götürüb veriblər. Ondan qabaqki sədir. 49 ilə qardaş müqavilə bağlayıblar. Cəmaat qoyunu harada saxlasın? Banlarda saxlasın. Yaxşı, bu da, bunu da görmürlər. Bizim konkret olaraq torpaq tələbimiz var. Biz bizə məxsus torpağı tələb edirik. Biz başqa şey istəmirik. Səs gəlir. 4-5 dənə donos burada qalır. İndi ola bilər o şey dəmir də qalmadı. Hər şey sökürlər, satırlar qara dəmir kimi. Yemək heç yoxdur. Məni gözləyir. Baxırım, bəlkə mən nəsə verəcəm. Ayaq altında o qədər palçıq var, baxın. Mən Yadigin Boris Nikolayevic, İvanovka sakiniyəm. Uzun illər 83-dən bəri işləmişəm kolxozda. Əhmişik, becərmişik. İndiki cənab prezident, siz qoyduğunuz icra başçısı Naid Bagirov bizə imkan vermir burada. Gətirib bizim kolxoza investor cəlb eləyib, Vasili Novoselcevlə əlbir olublar. Bizim əkinlərimizi özləri əkirlər, becərirlər, bizə ondan heç nə yoxdur. Büyürlərin biz olmuşuq onun qəbulunda, Naid Bagirov. Deyir ki, torpaq deyir, hökumətindir. Biz də hökumətin insanıyıq. Mənim nəvələrim indi Belağan zonasında ermənilərlə üzbəyüzdür. Mənim uşaqlarım da orada olublar. Lazım olsa mən də gedərəm. Ona görə ki, bu respublika mənimdir, bu torpaq bizimdir. Niyə kimlərsə gəlib Bərdədən, Zakatala'dan, Şəkidən bizim torpağımızı əkirlər. Biz aç qaldıq. Gedirəm uşaqların evinə. Nəvələr mənə deyir ki, ababa, yenə əl boş gəlmişsən. Deyirəm, abala, nəyinə alım? Cibimdə bax, bir maddə pul yoxdur. Kəsim al, yoxdur. Ancaq bir dadı gəlib bizim torpağımızı milyonlarla. İndi icra da deyib ki, bir dadı kolxoza nisiyə bezir sələr qədər. Hörmətli prezident, Ulu Heydər baba bizə vermişdi bu kolxozu ki, biz kompakt yaşayaq. Neçə dənə biz nazirlərin yanında olmuşuq. Vilayət Eyvazovanın yanında olmuşam. Baş prokurorun bu millətlə bir yerdə. Kənd təsərrüfatı təzə qoyulduğu kənd təsərrüfatının nazirində. Məhməd Məcnun qəbulunda Qubada olmuşam. Ondan bundan borc alıb benzin töküb gedmişəm onun qəbuluna. Xahiş edirəm, hörmətli prezident, bizə köməkli eləyin. Bu quldurluğun ahırı qutarsın. Bir sərəmcan, bir əmcə eləyin bizə. Rus xalqına, ləzgilərə, müsülmanlara. Biz də bu vətənin oğulları yox. Dotasiyanı alırdı Vasili. Hara eləyib o hər il 1 milyon dotasiya alırdı. İcralarla bölünürdü mü? Kimlə bölünürdü? O mən deyə bilmərəm dəqiq. Onu adiyyatlı orqanlar tutsunlar Vasilidən soruşsunlar. Bizə heç nə. Bir rəhməti inikliyin dövründə biz işləmişik. 10 tonlarla arpa bıqrı alırdıq. Tonlarla semişka yağı alırdıq. İndi bilmirik kim biçir, kim əkir. 400-500 hektar semişkalarımızı əkirlər, biz də bilmirik. Deyirik ki, biz qarşılığı arendə vermişik. Nətər olar ki, biz kəndin insanları əkə bilmirik. Verin bizə də bizim torpağımızdır, verin biz əkək. Kimdir bu qıraqda gələnlər? Kimdir? Bir daha da əl evməni verib mərkəməyə. 2040 manat mənim cərmə yazıblar mərkəmə. Bu deyilə ayın 14-dü. Ki, mən onun şərəf ləqəyətinə şey eləmişəm, TikTok-da qoymuşam. Orada bir kəlmə, bir söz dizdirmişəm ki, bu vidadi gəlib bizim torpağımızı zəbt edib. Həqiqətən də bizim biyalarım, məndən qabaq danışan Zəbbarov Adil, karamelini alıb, pikarnımızı alıb, kolxoz əti alıb, zəbt edib da. Mən orada Rus xalqı olduğuma görə indi bəlkə düz deyə bilmədim sözü, quldur işlətmişəm. Həqiqətən də bu elədir. Bizim torpağımızı quldurluq vasitəsilə Naid Bagirov da hələ mənə dünən hədəliyib, rayon prokuroru yanımızda olub, KGP-nin
işçisi yanımıza olup, reis olup yanımıza seni tutturacağım. Neye göre beni tutturursan? Ben hakkımı senden talep ederim. Ben torpağımı istiyorum. Ben Azerbaycan vatandaşı kimi pay torpağı düşmelidir. Ne olsun ki ben lezgeye vurursam. Mugarebiye benim uşağlarım da gelir. Bütün kendimde uşağlar şehit olup. Hani o torpağlar? Niye kimse gelip kenardan ekir? Hayş ederim sizden. Hürmetli prezidentimize kömeli eyle. Nait Bagirov'un kabulünde olmuşuk. Bize siyahı gösterir ki vidadi kalkoza, olmayan kalkoza yanacak verir. Görün vəziyyət nə yerdədir ki, hörmətli prezident. Vidadi əli bu pulları hardan yığıb, gətirib ki, bizim olmayan kolxoza yanacağı verir. Evlərə yaxın tikintilər tikib. Biz haralara deməmişik də, Pörxala nazirinə də yazmışıq, Kəmaləddin də üstünə telegramalar vermişik. Rayona da hamısı pul vəstəsi ilə o bədənə zapravka evlərə yaxın 5 metrə, deyir, buranın ağası mənəm. Siz burada yaşamıyorsunuz. Siz buradan çıkıp gidiyorsunuz. Xahiş edirəm, cənab prezident, köməkliyə edin bizə. İvanovka'dan İvanovka islahatı kalmıyor. Bir tane adı. Prezident gelen vaxtları bizə yaxşıydı. Mən bir alarım dediğim kimi, Sovetin dövründə mən tək işlerdim, uşaklarım körpəydi. 10 ton bıqda alırdım. Arpa alırdım, flaklarla semişka yağı alırdım. Benim uşaklarım pomidorla, kalkoz verdiği pomidorla kar topu oynardılar. Hemen sahalar 6000 hektar, 5147 hektar senetlidir. Ancak üzüm bağlarımızı da ləğb edilirler. Hele Nahid Bagirov, kent tersi Zeynal Nəqdərovun kabulunda olanda, o ona zeng gelip, diyor ki, görün, hürmetli prezident, siz kimi koymuşsunuz? İcra başçı ki, bu, deme torpağı değil, siz neyle sulayırsınız? Görün, bu neler bilmiş İcra başçımızı ki demeye torpağı suluyoruz. Üzüm deyir, ne sorttu ki? Bakın ay millet, ay cana prezident, ay hürmetli prezident, ayağın altında ölüm ben. Bu bundan başçı olmaz üzümün sortunu da bilmir bu insan. Bu ancak turizmiden danışır. A turizmide verin bunu turizmi inkişaf edersin de bu İsmail'den bunu götürün de kurban olum sana. Ay hürmetli prezident, hayır şey ederim size. Kalmıyor be, biz koca kişileri oraya defin elmeye, zaman uşaklar kalmıyor. 200 tane talebeden, bir tane benim oğlum Sırlovski Kasılasov'un sırtı kurtarıp gelip 200 tane talebe gelmişti. Teynatla okumağa ki kalıp gelsin bizim Respublikaya. Kalmadı. Bu Nahit Bagirov bu 3 yılda, bu biladi 3 yılda ektiği torpağı da zamanlar kaçır gedir. Dolanış yoktu, yaşayış yoktu bize. Hürmetli cənab prezident, xahiş edirəm sizin defalarını. Bize kömeli. Teymur Babayev. Problem bizde ki biz burada doğulu büyümüşüm. 79-75'den kalkoza işliyorum. Bıçak atan. 40 yıl kaldı, trafta işletmişim. Şimdi kalmışım Acalavaş, işsiz. Torpaklarımızı yiyirler, dağıdırlar. Biz kalmışız işte beşer avara. Oradan buradan getirirler, işlediler. Biz öz torpağımızda 5 lira. Kalmışız acıyla var. Ne diyeyim, biz, bize imdat, size aynı torpağımızı istiyor. Bugün bunu bir daha dedi, ne bileyim kimdi o. Zakatalı'da diye şekilden gelir. O film kente kalkozda rehberlik yoktu bizde. Kim ki pulla gelir, bunlara verilir. Bir kent cemaatinde yok. Ayrıca götürecek bir kişi otobüs sen de bir nesil eylesin de. Olmaz. Ben bu torpağları biz özümüz temizlemiş. Ben bunu bir şey çanlıktan temizleyip ekin yerini düzeltmişiz. Şimdi hemen söhbet de kalıp onlarda. Biz olmuşuz peşine. Onlar getirir. Onlar dediğim ki işte gibi kıra gelen söküp dağıdırlar. Kalkozu, o boy kalkozu hiç ne kalmıyor. Adı değil kalkoz. Herkesten kalkoz var idi. Bize her şey vardı. Kalkozun kalkozunda yaşıyordu. Yani ona göre de biz onu ümit ederiz. Yani gelip şimdi çıkıp görürsün ki. Hiç de kalmış kuru yerde. Bazı emlak gitti. Torpağımıza bize verilmeliler. Ne demelik biz? Derdimiz kime demeliyiz? Sovet hükümeti vaxtı kalkoz olup bura. Azerbaycan devleti neçə ildir müstəqildir? 30-33 il vardı hardasa, elə demə. Gəlin belə danışaq da.
Əgər bu kolxoz Sovet hökuməti olubsa, bütün ölkədə kolxozlar, savxozlar hamısı ləğv olduysa, kompakt malağan altında vəzifədə olan şəxslər bundan istifadə eləyib, bunu kolxoz kimi təqdim eləyirlərsə, yuxarı hesabat verirlərsə, bu kolxozdan əsər əlamət qalmayıbsa, bu hansı kolxozdan siz danışırsınız? Taxıl biçini vaxtı gedirlər, oradan buradan tutub gətirdiyi kombaynları düzürlər ora, kolxoz adı altında, çünki ki, bu texnika kolxoza aiddir. Hansı ki, kolxozun bir dəqiqə, həmən bunlar dediyi kolxozun, ölmüş kolxozun. Bir dənə orada kombayn deyilən şey yoxdur. Bütün aqrolizmin texnikasıdır. Canab nazirin, kənd təsarrufu nazirinin yanında biz qəbulda olmuşuq. Orada 3-4 dənə sınıq sökük texnika qalıb, hansı ki, Sovet hökumətində elə qalan texnikadır. Bir dəqiqə faktı ki, orada onlar təqdim edirlər ki, bu güya ki, kolxoza məxsusdur bir texnika. Xeyr, bunlar aqrolizmin məxsusdur. Oranın da nümayəndəsi qalxdı ayağa dedi ki, orada olan bu satırın fakt ki, təzə texnika hamısı aqrolizmə məxsusdur. Bu bir. İkincisi, əgər bura kolxozsa, bayaqla icra başçısına da, Nahid Bağırova deyirəm ki, zəhmət olmasa, çəkiliş qrupu gəlir. Gedək bunu bir yerdə çəkəyin, göstərək. Kolxoz kimi, əgər kolxoz durursa, mən niyə tələb edirəm orada öz haqqımı? Əgər kolxoz kimi gəlib bura investor cəlb eləmsə, kolxoz vaxtında investor bəyəm torpağa girdi. Kolxozun vaxtında kolxoza pul ayrılırdı devlet tərəfindən. Hansı ki, dünənki günə kimi pul ayrılırdı. Gedən sədir, Nahid Bağırov çıxartdı ki, sədir. 8 milyon lira ancaq devlətə ziyan vurub. Devlət tərəfindən ayrılmış milyona yaxın dotasiyalardır. Millətlə hesabat söhbəti yoxdur. Burada millətlə işləyən yoxdur, cəmaat işləyən yoxdur. Burada ya bizə hesabat verən var, ya bizi sayan var, ya bir şey. Bunun hamısı yiyib talayıblar. Bizə lazım da deyil. Yemisiz lap yaxşı. Qanun var, qayda var. Hamı qanun qarşısında cavab verəcək. Bu heç. Amma qaldı ki, bizdə torpaqdır. Bizim əlimizdə, yenə deyirəm, sənət var. Hər kəsin bəlli torpaq payı. Biz o bəlli torpaq payından, biz o torpağa yaxın gedə bilirik. Görürsün, yenə deyirəm, biz vadarıq, gör hararda biz müsahibə veririk. Çünki niyə? Bir dəqiqə icra başına mən deyirəm ki, çəkiliş qrupu ilə gəlirik həmən məktəbə, deyir, prezidentin köməkçisi gəlir, lap yaxşı, lap yaxşı. Biz də çalışıb vuruşduğumuz odur ki, cənab prezident həqiqəti bilsin, görək burada kompakt formada malakan deyir. Gəlin, baxın, görün, malakanlar qalıb mı burada? Burada malakan qalmayıb. Haqsızlığın ucbatından, işsizliyin ucbatından hamısı çıxıb gedib. Hamısı çıxıb gedib. Niyə? Əgər burada yaşayış yaxşısa, mən bir Qarabağ veteranı ki, mən 30 ildə əziyyət çəkirəm. Niyə çəkməliyim onu? Nahid Bağırov işlə təmin eləmir. Nahid Bağırov maraqlanmır ki, hansı ki, cənab prezidentin göstərişi var. Qarabağ veteranlarının problemi həll olunmalıdır, eləməlisiniz. Ya bir dəfə, ya çağırıb demir, indi özünə deyirəm, bir yoxsa, deyirəm, 4 il. Sizi kimi rəhbər olana, mən 4 il Vasili Navasil köhnə kolxoz sədrinin qəbuluna getmişim, mənə bir iş ver. Ali savadlı insana ya bir sürücü, ya bir qarolçu işi vermədilər. Görün, indi bunların fikri nədir? Bunların fikri nədir? Yəni, Qarabağ veteranı düşman çıxartmaq istəyirlər mi bunlar? Qarabağ veteranı gedib hava yerə döyüşüb mi? Vəzifə borcumdur. Büyün də lazım gələrsə, gedib döyüşəcəm. Bu vətən bizimdir. Bu vətən bizimdir. Bu vətəni biz qorumasıq. 4-5 nəfərə mənim bu torpağım, mənim bu vətənim xidmət eləməli deyil. Bu vətən millətə xidmət eləməlidir. Bu devlət qurumunda oturan, adiyyəti olan insanlar xalqa, millətə, devlətə xidmət eləməlidir. Reallığı cənab prezidentə çatdırmalıdır. Biz bunu istəyirik. Bizə başqa heç nə lazım deyil. Heç nə lazım deyil. Sədri çıxardıb dəyişməklə, Nahid Bağırov, Vasil Navasiyevi çıxartmaqla o bizə fayda vermir. O bizə fayda vermir, qardaş. Bizim heç marağımız da yoxdur. Bizimki odur ki, bizə məxsus qanun çərçivəsində torpağı versin bizə, biz özümüz kooperativ yaradıb əkib becərək.